onun var yanında. Şehit evladı var yanında. Biz özümüzde hürmeti saklayıp birinci bunlara hürmet etmeliyiz. Var olun, teşekkür ederim dikkatinize göre. Ama siz öyle bir anasız biri. Bizim size sonsuz borcumuz var. Bizim şehitlerimize borcumuz olduğu kimi sizlere borcumuz var. Allah sizlere səbir versin. Düzdür, biz ne kadar səbir deyirik, her birimiz səbir dilerik. Ama ananın çektiğini heç kəs çekə bilməz. Siz gururlu bir anasınız, başınızı dik tutun ana. Və istəyirəm ki siz bax, bu ürək döyüntülərinizi bir şəhid anacısı kimi bizi izləyən minlərlə insan var və onlara müraciətinizi bildirəsiniz və onlara deyəsiniz və onlara necə təskinlik verilməlidir. Onları sizdən eşitmək istəyirik. Buyurun. Şəhid anasıdır. Şəhid anasını biz necə alqışlamalıyıq? Bax, onu bilmək istəyirəm. Belə yox. Mən çox rica edirəm. Ayaq üstə qalxıb alqışlaya bilərik, yoxsa yox. Biz bunu eləməliyik, yoxsa yox. Amma Allah rəhmət eləsin. Şəhidlərimizə rəhmət eləsin. Sizin övladınız torpağı verdi. Torpağınızı qaytardı bizə. Amma özü qaytmadı. Və o heç unutulmayacaq. Çünki biz unutan millətdəyik. Təşəkkürlər bildirirəm. Çox sağ olun. Və burada bizim şəhidimizin övladı var. Şəhid övladıdır. Və şəhid övladının da sözlərini eşidək. Buyurun. Şəhid övladı olaraq atamla gurur duyuram. Atam 23 il idi, hərbiçi idi, tankisti idi. Hərbiçi olanda da ondan fəxr edirdim, hər yerdə fəxrlə deyirdim. Şəhid oldu, indi də fəxr edirəm atamdan. Yaxşı ki, mənim atam olub. Dünyaya bir də gəlsəm, bir də atamın qızı olmaq istəyərdim. Çox sağ olun, var olun, siz bizim gurur yerimizsiniz, gurur mənbəyimizsiniz, var olun, təşəkkürümü bildirirəm, var olun. Və təbii ki, mən hər zaman söyləyirəm ki, arxa cəbhədə